Biz hazırda Mərdəkan qəsəbəsində 123 nömrəli məktəbin yaxınlığındayıq. Sosial şəbəkələrdə 123 nömrəli məktəbin uçduğunla bağlı xəbərlər yayılmışdı. Hazırda 1 saat yarımdan çoxdur ki, biz hadisə yerindəyik. Deyə bilərik. Məktəbin hasarı uçub və ərazidə yaşayan sakinlər bildirirlər ki, burada oktyabrın 21-dən etibarən başlayan güclü yağışlar nəticəsində hasar uçub. Belə ki, deməli, hasarın bünövrəsini su yuduğundan daşlar bax belə ətrafa dağılıb. Hazırda Mərdəkan bələdiyyəsinin əməkdaşları tərəfindən dağılan bu daşlar yığılır, toplanılır. Qeyd edeyim ki, bir saat bundan əvvələ qədər ərazidə böyük bir göl yaranmışdı desək yanılmarıq. Hərəkət demək olar ki məhdudlaşmışdı. Burada yaşayan sakinlər də hərəkət eləyə bilmirdilər. Hadisənin zərərləri, ziyanı da olub. Belə ki, həmin bu ərazidən keçən avtomobil zədələnib. Bu gördüyünüz daşlar həmin avtomobilin üzərinə tökülmüşdü. Hazırda avtomobil də ərazidən götürülüb. Qeyd edeyim ki, zərər çəkən avtomobil sürücüsünün özünə, yəni heç nə olmayıb, xəsarət alan yoxdur hadisədən sonra və bu hasarın çökməsinlə də iki avtomobilə zərər dəyib. Məktəbdə oxuyan şagird və müəllimlər arasına da xəsarət alan yoxdur. Lakin gördüyünüz kimi kommunikasiya xətləri, işıq boruları, qaz boruları aşıb və nəticədə ətrafda olan fərdi yaşayış evlərində hazırda nə qaz, nə işıq yoxdur. Eyni zamanda ərazidə yağış sularından sonra evlərin həyətlərini də su basıb.